gemido. Ait tərcüməçiliyi, oğurluğu, dərəbəyliyi həmin o bir illik Elçibəy hakimiyyətinə, milli demokratik hakimiyyətə bağlamaq istəyə bilərsiniz. Amma tarix haqqında həqiqətlər birdir. Siz 100 dənə yalan danışa bilərsən, çox həqiqəti dəyişmək mümkün deyil. Azərbaycanın tarixində, müasir tarixində 1918-20-ci il, 2 il, bir də ki 1992-93-cü il, 1 il şərəfli bir tarix kimi, xalqımızın yaşamaq istədiyinin nümunəsi kimi yazılıbdır və heç kim, heç bir qüvvə həmin faktları, gerçəkliyi dəyişə bilməz. Və mən inanıram ki, Azərbaycan xalqı yenə də həmin dəyərlərə sadiqliyini təkcə sözdə, əməldə, sözdə deyil, həm də əməldə göstərəcək və həmin cümhuriyyət, həmin dəyərlər bərpa olunacaq. Azərbaycanda haqqın, ədalətin, bərabərliyin, azadlığın, demokratiyanın, ləyaqətin ən yüksək səviyyədə təmin olunduğu bir dönəm yenidən başlayacaq. Həmin dövrə az qalıb, həmin dövrə sizinlə bir yerdə çatacağıq və həmin dövrdə Azərbaycanın ərazi bütövlüyü də bərpa olunacaq. Azərbaycan xalqının arzuladığı bütün dəyərləri yüksək səviyyədə təmin edə biləcəyi bir yerdə mən bu yolda sizlərə fədakarlığınızı davam etdirməyinizi və qələbələr arzulayıram. Mən inanıram ki, bu yol bizi haqqa, ədalətə, qələbəyə aparacaq. Sağ olun, var olun, yaşasın Cumhuriyet, yaşasın Azərbaycanımız, Tanrı Azərbaycanımızı qorusun, Tanrı sizləri qorusun. Azərbaycan, Azərbaycan, Resulzade, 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 Musa var, Musa var, Musa var, Musa var. Bayaq mən İsa bəyi bu mikrofona dəvət eləyəndə dedim ki, mübarizənin önündə olan insanlardan biridir, bəlkə də birincilərdən biridir İsa bəy. Amma bu mübarizənin önündə olan digər bir insan da var. Və o insan bütün şuurlu ömrünü demək olar ki, müsabatın himnində olduğu kimi gah meydanlarda, gah zindanlarda keçirib. Yəni, mən indi mikrofona İstiqlalçı Millətvəkili, Müsavat Partiyasının başqanı, hörmətli Arif bəy Hacılını dəvət edir. Çox hörmətli xanımlar və bəylər, əziz dostlar, sizin hamınızı Azərbaycan Xalq Cümhuriyyəti yaranmasının 101-ci il dönümü münasibəti ilə təbrik edirəm. Hər birinizə şəxsi həyatınızda xoşbəxtlik, işlərinizdə, fədakar mübarizənizdə uğurlar arzulayıram. İndiki nəslin, gənc nəslin köməyi və dəstəyi ilə, Azərbaycan xalqının iradəsi ilə uğurla həyata keçirəcəyik və Azərbaycanda 3-cü Respublikanı qurmağa, 3-cü Respublikanı bərpa etməyə nail olacaq. Bu yolda sizin hamınıza uğurlar arzulayıram. Çox sağ olun Arif bəy, çox təşəkkür edirəm. Doğrudan da çox sambalı bir çıxış idi. Mən bir misal çəkmək istəyirəm. İstiqlal bəyannaməsinin yaradıcısı Benjamin Franklin deyir ki, öz müvəqqəti rahatlığına görə azadlığını qurban verən insanlara nə rahatlıq qismət olunur, nə azadlıq. Eşq olsun sizlərə ki, müvəqqəti rahatlığa gedib azadlığınızı qurban vermirsiniz. Alqış olsun sizlərə və sizlərə alqış edirəm.